Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı. Sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz azad olunan ərazilərdə həyata keçiriləcək meliorativ tədbirlər və digər məsələlər ətrafında fikir mübadiləsi aparacaq. Qonağım isə Meliorasiya və Su Təsərrüfatı Səhmdar Cəmiyyətinin sədri müavini Rafiq Aslanovdur. Rafiq müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. Təşəkkür edirəm. Rafiq müəllim, artıq 44 günlük vətən müharibəsindən sonra işğalına olan ərazilərimiz geri qaytarıldı, artıq bizdədir. İlk olaraq istərdim, bununla bağlı bizə məlumatlar verəsiniz ki, həmin ərazilərdə konkret olaraq hansı meliorativ tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur? Əvvəla icazə verin, mən başda Ali Başkomandan Cənab Prezidentimiz olmaqla, ordumuzun qələbəsi münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edeyim, göz aydınlığı verim. Hamı kimi biz meliorativlərdə çox sevinirik, sevincimizin həddi hüddü yoxdur. Bu müharibə müddətində bizim döyüşçülərimiz çox rəşadət göstərdilər. Öz qanları bahasına torpaqlarımızı işğaldan azad etdilər. Bu münasibətlə mən öz fikrimi bildirim. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah döyüşçülərimizə can sağlığı versin, yararlarımıza Allah şəfa versin. Sizin sualınızla bağlı mən qeyd edim ki, son bu müharibə dövründə, müharibədən əvvəlki devirdə çox böyük bu işğal altında qalan torpaqlarda çox böyük meliorasiya su təsərrüfatı fondları mövcud idi. Bunların inventarlaşması, bir daha inventarlaşması, dəqiqləşməsi üçün tərəfimizdən deməli komissiya təşkil olundu, əmr imzalandı sədrimiz tərəfindən və bu inventarlaşmanın aparılması həyata keçirildi. Əks hücumdan sonra, siz bilirsiniz, qələbələrimiz başladı, yaşayış məntəqələri hissəsə azad olunmağa başladı və ilk azad olunan ərazilərdən biri də Suqovşan kəndi idi və orada da məlumat üçün diqqətinizə çatdırım ki, Suqovşan su anbarı mövcuddur. Qovşan su anbarına bizim mütəxəssislər ilə iş günlərdən baxış keçirdilər və baxış keçirilən zamanı müəyyən olundu ki, həmən Suqovşan su anbarının qurğuları, su buraxıcı qapları demək olar ki, tam baxımsız, bərbat vəziyyətə salınmışdı erməni vandalizm tərəfindən. Və biz iş günlərdən çalışdıq ki, o sudan səmərəli istifadə edək. Həmən su anbarında 4 milyondan yuxarı su toplanmışdı. Həmən sudan indiki payız əkinlərinin su varılması üçün biz çalışdıq ki, maksimum səmərəli qaynaqda istifadə və tez bir zamanda istifadə edək. Bununla bağlı olaraq bizim yerli mütəxəssislər tərəfindən orada nizamlama işlərinə başlanıldı və oradan demək olar ki, bir aydan çoxdur biz o sudan istifadə edirik. Sizin televiziya və digər mətbuat vasitəsilə işıqlandırılıbdır bu məsələlər. Həmən sudan istifadə olunur bugün də. Oradan gün ərzində demək olar ki, bu müddət ərzində 18-30 kub su arası sudan istifadə olunubdur və həmən su vasitəsi ilə biz Tərtərçay vasitəsi ilə sağ və sol sahil axlara suyu götürmüşük və o suları da indiki payızıq əkinin su varılmasında istifadə olunur. Həmən sudan Tərtər rayonun ərazisində, Ceyranbay rayonun ərazisində, Yevlax rayonun və Bərdə rayonun ərazilərində payızlıq əkinlər su varılması həyata keçirilir və bu da bugünkü gün üçün çox önəmli bir məsələdir. Həmən ərazilərdə bu işlərimizi davam etdiririk. Biz bu günlərdə də ora bir daha baxış keçirmişik. Həmən Suqovşan su anbarından magistral kanal ayrılır ki, o 5-12 km 70 kubluq kanal gəlir və ondan sonra 20 km sol sahil magistral kanalı və sağ sahil magistral kanallara ayrılır. Həmən 5-12 kilometrin 300 metrindən sonra demək olar ki, o boyda 70 kub tutumu olan su bıraxan kanalın 300 metrliyində deməli, erməni vandalları tərəfindən kanalın qabağı tamamilə betonlanı bağlanlıqdır ki, o sudan Azərbaycanın digər rayonları istifadə edə bilməzdir. Və həmən sudan özləri səmərəli istifadə ediblər. Həmən kanaldan aşağı, bağladıqları yerdən aşağıda bir su elektrik istansiyası tikiblər. O suyu ora ötürüb enerji istasiyalı istehsal etdikdən sonra onu Tərtər çayına bıraxırdılar. Bilirsiniz, həmən sudan onlar qış aylarında, əsasən yay aylarında, yaz aylarında o suyu yığırlar.
Ve kış aylarında istifadə edirlər enerji istehsal etmək üçün. Ve bize lazım olan dövrdə su varmanı həyata keçirmek istediğimiz dövrdə isə o suyu çaya bırakmırlar ki, biz əkin sahələrimizin su varılmasını həyata keçirdik ve o rayonların arasında da əsasən su varçan quyularının gücündən istifadə etməklə su varma işleri həyata keçirilirdi. Digər tərəfdən siz birisi Cəbrayıl rayonu işğaldan azad olunandan sonra biz elə iş günlərdə Daşkəsən kəndində bir su barçayan quyusun qısa müddətdə bərpa elədi və orada məskunlaşan hərbiçilərin məhşət kamunal məsələlərinin həlli üçün o quyunun suyundan, su barçayanın quyundan istifadə olundu. Digər tərəfdən siz özünüz də bilirsiniz, mətbuatda da gedir, televiziyalarda da gedir. Cənab Prezidentimiz dünən Ağdam rayonunun ərazisində olmuşdu işğaldan sonra. Cənab Prezident özü də qeyd elədi ki, bizim torpaqlarımızı erməni vandalizmi məhv edibdi, yaşayış məntəqələrini ancaq torpaqlarımızdan istifadə ediblər. Orada təqribən yol boyu, orada da görsənir, Narbağa əkiblər bir 25 hektar. Narbağın içərisində də bir subarçan quyusu da özləri qazıblar və onun suyundan. Ümumiyyətlə, işğal olunmuş torpaqlarda, mən sizə deyim ki, bu Qarabağ zonasında su ehtiyatları boldur. Su ehtiyatları istəyir yerüstü sular, istəyir yeraltı sular. Orada demək olar ki, dünənləri bizdə öz tərəfimizdə Mirarasiya su təsərrüfatının yerli idarəsi tərəfindən təcil olaraq göstəriş verildi. Əhmədavar kəndində bir su barteziyan quyusu demək orada bərpa olundu qısa müddətdə və orada da məskunlaşan hərbiçilər üçün kamunal məişət xidmətinin istifadə olunması üçün istifadəyə verildi və mən elə başa düşürəm ki, siz də onu sabahları ya bu günləri çəkib işıqlandıra bilərsiniz. Bu ilk il səfirləmirəmsə azad olunan ərazimizdə, belə deyək, kəndimizdə su barteziyan quyusu fəaliyyətə başlayır. Demək olar ki, mən deyim ki, Mirarasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən 8000-dən yuxarı su barçayan quyularının istismarı həyata keçirilir. O cümlədən də işğal altında olan rayonlarda 1429 ədədə yaxın su barçayan quyuları var ki, onun 921 ədədi bizim cəmiyyət tərəfindən istismarı həyata keçirilirdi. İndi həmən o ərazilərdə də su barçayan quyusu, ondan da 327-si Ağdam rayonu, 926 quyu hal-hazırda istismar olunurdu. Bugünə kimi. Ancaq 327 quyu işğal altındaydı və o quyulardan birini biz dünənləri bərpa elədik, işə saldıq ki, orada məskunlaşan hərbiçilərimiz o sudan. Özü də deyim ki, sizə çox sulu, deməli, təbəqədə bol su var. Saniyədə 33 deməli, litr su çıxır və saatda təqribən 65 kub təşkil edir. Burada maraqlı məqamlara toxundunuz, xüsusən Ağdamda işğaldan azad olunan Ağdamın kəndində su barteziyan quyusunun fəaliyyətə başlaması ilə bağlı. Vətən müharibəsi ərəfəsində bu 44 gün müddətində Real televiziyasından mən də ezam olmuşdum, cəbhə bölgəsindəydim və işğaldan azad olunan ərazilərə getmək şansı mənə də nəsib oldu və olduğum yerlərdə əsasən erməni vandallığının şahidi oldum. Xüsusən də Füzuli rayonunun, eyni zamanda Ağdamın, Zəngilan rayonunun, eyni zamanda Cəbrailə gedən yollarda tamamən belə deyək, vətəndaşların məxsus fərdi yaşayış evləri, ictimai binalar, sosial binalar hər biri darmadağın idi, viranə qalmışdı. Bildiyim qədərlə siz də azad olunan ərazilərdə olmuşsunuz, ora baxış həyata keçirmişsiniz və ümumilikdə həmin ərazilərdə su təsərrüfatımıza hansı formada düşmən tərəfindən belə deyək, dağıntılar həyata keçirilib? Düz qeyd edirsiniz, mən Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan rayonları işğaldan azad olunandan bir neçə gün sonra mən oldum Füzuli rayonunda. Füzuli rayonu boyunca demək olar ki, bütün ərazilər, yaşayış məntəqələri tamamilə dağıdılmışdı, daş-daş üstə qalmamışdı. Bunda siz özünüz də bunu şahidisiniz. Amma Ağdamda olduğu kimi Füzuli rayonunda da yol boyu mən harada oldumsa, həmən ərazilərdə də torpaqdan səmərəli istifadə ediblər. Bütün kəndlər boyu o massiv torpaqlarda əkinlər həyata keçirilibdir, taxıl əkin həyata keçirilibdir. Əksər yerlərdə demək olar ki, taxıl çıxış da vermişdi, mən onu şahidi oldum. Və bəzi yerlərdə şum aparı var, ancaq çatdıra bilməmişlər səpin aparmağı. Yol boyu bir məsələni də şahidi olduğum üçün demək olar ki, bizim mövcud olan kanallarımız Füzuli rayonunun ərazisində də bizim bir neçə kilometr, 1000 kilometr kanal su varma şəbəkələri mövcuddur. O, harada rast yadımsa həmin şəbəkələr də dağıdılmışdır. Digər tərəfdən köndələn çayı üzərində kaskat olaraq 3
ambar tikilibdi, su ambarı tikilibdi. Onun başlanğıcı birinci su ambarı Köndələn çay su ambarının tutumu 2.1 milyondur. İkinci şəhərin ətrafındadır 3.5 milyon tutumundadır. Üçüncüsü isə şəhərin çıxışındadır 9.5 milyon tutumu var. Mən hər 3 ambarda oldum. Hər 3 ambarın demək olar ki bəndlər yerindədir, dağıdılmışdır bəndlər. Ancaq bəndlərin üzərində olan hidrotehniki qurğular, su buraxıcı qapılar tamamilə dağıdılıbdır, məhv edilibdir. Mən düzün axtara siz digər tərəfdən müşahidə elədim ki quru çay keçir Füzulun ərazisindən siz bilirsiniz 4 çay keçir 11-də quru çay çaydır quru çayın içərisindən müşahidə elədim ki yol boyu işıqlı yuxarı Abdurrahmanı kəndi boyunca su xətləri çəkilmişlər bunlar 500 diametrində şüşəlifli boru xətlərindən su xətli çəkilmişlər amma onu da şahid oldum ki yarımçıq qalıb bunlar təzə başlamışdılar o işə yarımçıq qalıbdır. Ancaq ümumilikdə tək Füzuli, Ağdamdan qurtarmır, bizim digər rayonların ərazisində də istəyir Dağlıq Qarabağın ərazisində, istəyir Aran, Qubatlı, Zəngilan, Cəbrayıl rayonlarının, Kəlbəcər rayonunun ərazisində də bizim çox sayda mineral təsərrüfatı obyektləri mövcud olubdur. Elə təkcə bu işğal altında olmuş rayonların ərazisində 9-dan yuxarı 600 milyondan kubmetrdən yuxarı həcmi olan su anbarları mövcud idi. Onun ən böyüyü Sərsəng su anbarıdır, 560 milyon tutumu olan. Sonra su qovşan su anbarı, digər tərəfdən də Ağdamda da iki su anbarı mövcuddur. Bir Xaçın çayın üzərində, bir Ağdam kəndin üzərində. Digər tərəfdən də dedim Füzuli rayonu arasında 3 su anbarı və digər rayonların arasında. Ondan başqa 6400 kilometrdən yuxarı suvarma şəbəkələri mövcuddur ki, onun 1000 kilometrdən yuxarı magistral və birinci dərəcəli kanallardır. Subarçan quyuları dedim 1400-dən yuxarı subarçan quyuları mövcuddur. 88 nasıl stansiya onun 52-si melorasiya su təsərrüfatı Səhmdar Cəmiyyət tərəfindən istismar olunurdu vaxtilə. 330 kilometrdən yuxarı kollektor direna şəbəkəsi onun təqribən 80 kilometrdən yuxarı magistral və birinci dərəcəli kollektorlardır. Və iki hidroqovşaq, biri Köndələn hidroqovşağı, biri Həkəri hidroqovşağıdır ki, o da Qubatlı rayonu, biri Füzuli rayonu, biri Qubatlı rayonu ərazisində yerləşirdi. Biz indi ayın 13-ü noyabr tarixində bizim sədrimiz tərəfindən əmrimiz alandı bu inventarlaşmanın bir daha dəqiqləşdirilməsi. Burada görüləcək işlər nəardan başlamaq, necə eləmək ki, digər infrastruktur obyektləri kimi melorasiya və su təsərrüfatı obyektləri də siz bilirsiniz ki, çox önəm daşıyır bu kənd rayonlarıdır, burada suvarma işləri ilk növbədə həyata keçirilməlidir, bu infrastruktur qurulmalıdır və buna hazırlıqla bağlı olaraq biz sənət üzərində olan mövcud olan obyektlərin yerə köçürülməsi və onların yerdə texniki vəziyyətlərinin müşahidə olunması bir hissəsində mən olmuşam, digər hissəsində başqa bizim mütəxəssislər olubdur. Həqiqətən də bizim bu obyektlərə çox böyük ciddi ziyan dəyibdir, çox böyük qurğular. Bizim ümumi suvarma şəbəkəsinin 12-13% təşkil edir bu işğal altında qalan zonalarda olan şəbəkələrin ümumi həcmində bu faiz etibarilən 12%-ni təşkil edir. Və orada su ehtiyatları da boldu və mən inanıram ki, qısa müddətdə bu tədbirlər həyat inventarlaşma aparatından sonra qısa müddətdə ilkin olaraq hansı işlərin həyata keçirilməsi bu dediyim şəbəkələrin bir hissəsi nov kanallardır, bir hissəsi beton üzlüklü kanallardır, əksər hissəsi torpaq üzlüdür və 2500 kilometrə yaxın isə qapalı şəbəkələrdir. Və orada qeyd elədim, nasıl stansiyalar var. Mən elə başa düşürəm ki, bunların tədricən pilləli olaraq, növbəli olaraq bunların həmin bərpası eləsi var ki, biz onu istismar xərcləri hesabına da bərpa edilməsini həyata keçirdə bilərik qısa müddətdə. Amma orada elə böyük obyektlər var ki, onlar bərpa tələb edir və yenilərinin tikilməsi və yeni tikilən obyektlər də indi çox müasir formada tikilməlidir. Siz bilirsiniz, aprel ayının 15-də Cənab Prezident tərəfimizdən komissiya təşkil olmuşdu, su ehtiyatlarından səmərəli istifadə olunması, qaynaqla istifadə olunması, su ehtiyatlarının yaradılması və ondan düzgün istifadə olunması. Bununla bağlı proqram tərtib olunmuşdu. Qısa müddətdə 2020-2022-ci illəri əhatə edir bu proqram. O proqram 7 istiqamətdə və özündə 32 tədbiri birləşdirilən bir proqramdır. O tədbirin birincisi bundan ibarət ki, su ehtiyatlarının qiymətləndirilməsi, mühafizəsi və səmərəli istifadə
ikinci su təsərrüfatının elektronlaşdırılması, SOT-un təkmilləşdirilməsi və informasiya təminatı. Energetika sahəsində, üçüncü istiqamət, energetika sahəsində sudan istifadənin səmərəliliyinin artırılması, dördüncü istiqamət, suvarma üçün sudan səmərəli qənaətlə və su ehtiyatlarının yaradılması və orada su təhsilatı sistemlərinin təkmilləşdirilməsi, içməli su təhsilatının. Digər tərəfdən də bu infrastruktur layihələrində maliyyələşmənin səmərəliyinin artırılması və 7-ci istiqamət maarifləndirmə işləri üçün istiqamətli üçün nəzərdə tutur və bu özündə ümumilikdə melorasiya və su təsərrüfat sahəsinə çox böyük bir töhfə verir. İndi onunla da bağlı bu proqramda bir məsələ də nəzərdə tutur ki, melorasiya və su təsərrüfatı obyektləri 22 obyekt üzrə layihələndirmə, texniki iqtisadi əsaslandırma işləri həyata keçirilməlidir və sonraki müddətdə tikinti. Və burada da bu tədbirin içərisindədir. Obyektin ikisi işğal altında olunmuş ərazilərdə nəzərdə tutulur ki, hansı ki, yuxarıda qeyd elədim, su qovşan su anbarından ayrılan Tərtərçay sol sahil magistral kanalı və ona qovuşan digər ikinci, birinci, ikinci, üçüncü dərəcəli kanallar. Və digər tərəfdən Tərtərçaydan başlanğıcını götürən Xanar kanalı, torpaq məcraları kanalıdır. Onun da təqribən 10-15 kub tutumu var, 12 kilometrdir və o Xanar kanalı vasitəsilə də biz tənzimləmə işlərinin həyata keçirməyini, suvarmanı biz apara bilirik. Onu, bu da o layihədə öz əksini tapıb və bu iki layihənin biz torpaqlar işğaldan azad olunan kimi onların deməli, layihələndirilməsi və iqtisadi texniki əsaslandırmanın aparılması üçün tender elan edilmişdir və 3-4 günə o tenderin demək olar ki, açılışı həyata keçiriləcək və tenderin qalibi müəyyən ediləcək və bu işlərin qısa müddətdə layihələndirilməsi və texniki iqtisadi əsaslandırmanın hazırlanmasına başlanılacaq. Bundan başqa da bizim özümüzün müəyyən etdiyimiz bu günlər ərzində bir məsələ də bu 13 noyabrda əmr imzalanmışdı və həmən əmrlə də bizim işğal altında olan rayonların əksəriyyətində suvarma idarələrinin bəziləri öz ərazisində, məsələn, Füzulidə bir hissəsi qalmışdı, bir hissəsi Ağdamda qalmışdı. Onlar bu idarələr orada öz fəaliyyətini göstərdirdi. Digər rayonların, Zəngilan idi, Kəlbəcər idi və Cəbrayil idi, bunlar digər rayonların ərazisində məskunlaşmışdı kompakt şəkildə və onlara qosfond torpaqlardan, dövlət torpaqlarından ayrılmışdı ki, əkin-biçinlə məşğul olsunlar. Həmin su idarələrini də biz saxlamışdıq, orada öz fəaliyyətlərini davam edirdilər. Ancaq bir yeganə Qubadlı rayonu idi ki, onun fəaliyyəti 2018-ci ildə dayanmışdı və bu əmrlə onun da fəaliyyəti bərpa edildi. Rafiq müəllim, ümumilikdə böyük qayıdış ərəfəsində, Astanasındaq və böyük qayıdış üçün ilk növbədə həmin ərazilərdə infrastrukturun ilk növbədə kompakt şəkildə həyata keçirilməsi, onun istifadəyə verilməsi mütləq vacibdir və əsas məsələlərdən biri də həmin ərazilərdə su təsərrüfatının da yaxşılaşdırılmasından söhbət gedir. Çünki orada yaşayan əhali üçün əsas vacib olan məqamlardan biri də su təsərrüfatının yüksək səviyyədə olmasıdır. Siz vurguladınız, suvarma sistemləri idarələrinin yenidən bərpa olması və Qubadlını qeyd elədiniz. Ümumilikdə həmin ərazilərdə konkret olaraq belə deyək də fəaliyyət nə vaxtdan həyata keçiriləcək? Mən sizə deyim ki, həmin ərazilərdə fəaliyyətə başlanılıbdır. Artıq başlanılıbdır. Artıq başlanılıbdır. Yuxarıda da qeyd elədim ki, su qovşan ərazisində biz baxış keçirmişik, öz işlərimizi müəyyənləşdirmişik və orada da suvarma işləri həyata keçirilir. O su qovşan deməli, su anbarı vasitəsilə suvarma işləri həyata keçirilir. Digər tərəfdən Cabreyli misal çəkdim, Ağdam rayonun misal çəkdim və Qubadlı rayonunda da biz oranın idarəsini bərpa elədi və oranın işçiləri başda müdür olmaqla bu günləri Qubadlı rayonunun ərazisində əlbəttə ki, onlar öz başına ora gedə bilməzdi. Siz bilirsiniz, orada hər birisində postlar mövcuddur. Biz Daxili İşlər Nazirliyinə, hökumətlə razılaşmaqla Daxili İşlər Nazirliyinə müraciət elədik və işğal altında olan ərazilərə gedib baxış keçirmək üçün biz xüsusi kimlər orada iştirak edəcək, o texniki baxış keçirməlidir obyektləri, onunla bağlı biz müraciət elədik. Çox minnətdarıq Daxili İşlər Nazirliyinə ki, onlar da icazə verdi. İndi bizim mütəxəssislər hər bir işğal altında olan rayonlarda texniki sənədləşmə işlərini həyata keçirirlər və ardıcıl olaraq biz təkliflərimizi hökumətə təqdim edəcəyik və mən elə başa düşürəm ki, investisiya proqramında və yaxud da xüsusi bu infrastruktur layihələri həyata keçirdiksən, növbəli şəkildə bu işlər
tədbirlər də həyata keçiriləcək. Rahman, ümumilikdə işğaldan azad olunmuş ərazilərimizdə təxmini nə qədər subartezin quyusu düşmən tərəfindən məhv edilib? Demək olar ki, mən indi tam şəkildə deyə bilmərəm ki, mən yuxarıda qeyd elədim ki, bu işğal altında olunmuş ərazilərdə 1429 subartezin quyusu mövcuduydu. Onun təqribən 921-i bizim cəmiyyət tərəfindən istismar olunurdu. Yerdə qalanı keçmiş kolxoz-safxoz tərəfindən istismar olunurdu. Amma bu günləri bir misal çəkim ki, Cabrağar rayonu işğaldan azad olunanda biz o bir quyunu qısa müddətdə bərpa elədik. Bu günləri Ağdamın Əhmədavar kəndində biz o quyunu qısa müddətdə biz bərpa elədik. Biz baxış keçirdikcə biz müəyyən edə biləcək üçün bu bizim sistemə ümumilikdə nə qədər ziyandır. Mən şəxsən Füzuli rayonunda olanda dedim ki, 3 su anbarında baxış keçirdim. O su anbarının üçündə də demək olar ki, bərbat vəziyyətdədir. Və su qovşanının özü bərbat vəziyyətdədir. Obyektlər demək olar ki, bunlar bu mülkü yaşayış məntəqələrindən bərabər, eyni zamanda da infrastruktur da tamamilə dağıdırlar. Siz özünüz görürsünüz ki, magistral yollarımız olub bizim o ərazilərdə. O magistral yollardan əsər alamət qalmıyor. Kənd yolu belə o formada olmuyordu. Bütün infrastruktur obyektləri kimi, Melalasiya və Su Təsərrüfatı obyektləri də inventarlaşması qısa müddətə həyata keçirdikdən sonra biz dəqiq biləcəyik ki, bizim nə qədər obyektlərimizə nə qədər ziyan dəyibdir və nə qədər obyektlərin qısa müddətdə bərpa olunmasına və yaxud da cari əsaslı təmir olunmasına ehtiyac var. Rafiq, mən sizə təşəkkür edirəm və su həyatdır. Təbii ki, bizim üçün də, vətəndaşlarımız üçün də əsas olan məsələlərdən biri də həmin ərazilərdə su təsərrüfatının yenilənməsi, su təminatının yaxşılaşdırılması ki, bunda qurumunuz tərəfindən bu işlərə artıq start verilir, həyata keçirilir və böyük qayıdışda artıq hər kəs bunun şahidi olacaq. Bir də mən sizə təşəkkür edirəm. Qeyd edim ki, Real İntervyuda biz işğaldan azad olunan ərazilərimizdə görüləcək meliorativ tədbirlər və digər məsələlər ətrafında fikir mübadiləsi apardıq. Qonağım isə Meliorasiya və Su Təsərrüfatı Asosiasiyası Cəmiyyətinin sədri müavini Rafiq Aslanov idi. Bizdən hələlik bu qədər. Siz isə Real izləməyə davam edin.